məlumat verdiyimiz kimi, Bakıda Gülüstan Sarayında Azərbaycan Prezidenti İlham Əliyevin adından Rusiya Prezidenti Vladimir Putinin şərəfinə dövlət ziyafəti verilib. Tvera Azın xəbərinə görə ziyafətin menyusu Rusiyaya məxsus Telegram kanallarında paylaşılıb. Qonaqlara badımcan ləvəngisi, ayranaşı və başqa milli təamlar təklif olunub. Menyuda quzu təndi, iki cür yarpaq dolması, kükü, qızardılmış düşbərə, iki cür qutab, qızardılmış qızıl balıq və kartof, həmçinin milli şirniyyatlar da var. Paşinyan Qarabağ üzrə üç tərəfli razılaşmaları sabotaj edir. Yeni Sabah Hazapaya istinadən məlumat verir ki, bunu Bakıda səfər olan Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Rusiyanın birinci kanalına açıqlamasında bildirib. Təəssüf ki, Ermənistanın Zəngəzur bölgəsindən keçən kommunikasiyalara gəlincə altında baş nazir Paşinyanın imzası duran sazişi sabotaj edən məhz Ermənistan rəhbərliyidir. Belə bir mövqenin məntiqinin nə olduğunu anlamaq çox çətindir. Ancaq mən əminəm ki, üçtərəfli görüşlər çərçivəsində üçtərəfli sənədlərdə qoyulan təməl tam şəkildə aktual olaraq qalır, Lavrov bildirib.